Salam, Real TV-də Elmir Axundovanın profilidir. Xalq yazıçısı, Azərbaycan Respublikası Milli Məclisinin deputatı Elmir Axundova. Elmir xanım, Real TV-də ilk görüşümüzdür və inanıram ki, çox maraqlı olacaq söhbətimiz. Son vaxtlar Azərbaycan cəmiyyətində daha çox müzakirə olunan problem qadınlarla bağlıdır. Məsələn, bir kişi öz həyat yoldaşının saçını qırxır, iddia edir ki, o xəyanət eləyib, ona belə deyə, zor tətbiq edərək həmin o zorakılığı çəkib sosial şəbəkədə yerləşdirir və müzakirələr də ki, həddən artıq çoxdur. Belə deyil demək olar, elə də demək olar. Bir tərəfdən, əlbəttə ki, bizim dövlətimiz qadın siyasətində bərabərlik, üstün bərabərliyə üstün tutur, gender bərabərliyinə, biz bu barədə xüsusi qanun qəbul eləmişik, gender bərabərliyə, biz məişət zorakılığa qarşı xüsusi qanun qəbul eləmişik, biz millət vəkilləri olaraq həm qadınlar, həm kişilər dəfələrlə bu barədə söhbətlər etmişik, profilaktik söhbətlər, pres konferanslar keçirmişik, mən şəxsən özüm kütləvi informasiya vasitələrinə müraciət etmişəm, hətta parlamentdə dözməyərək belə insanlara qarşı, hansı ki, qəddarcasına xanımları ola, öz uşaqların qarşısında öldürür, onlara ölüm cəzasını tələb eləmişəm. Biz öz addımlarımızı atırıq, lakin cəmiyyət bütövlüklə atırmı o cəmiyyət o addımları? Deyərdim ki, yox. Çünki hər bir halda, hər bir təsadüfdə qonşular var, axsaqqallar var, icmalar var. Maşallah, indi bütün kəndimizdə dini icmalar var. Axsaqqalar dini icmaların başında durur. Ya da ərazi nümayəndəsi var, onun müavini var. Onlar da axsaqqal insandırlar. Mən özüm kənd yerində, yerindən seçilən insan, bunların hamısını yaxşı bilirəm. Axsaqqallar sözünə inanan var, qulaq asan var. Bizim axsaqqallar şurası var, idarəsi var. Onlar da böyüş görür. Və bilirsiniz, bunlar aktiv işləməlidirlər, bunlar profilaktik işlərlə məşğul olmalıdır. Cəmiyyətimiz açıqdır, cəmiyyətimiz Avropaya da açıqdır, Asiyada açıqdır, hər yerə də açıqdır, o cümlədən bütün zərərli vərdişlərə də açıq oldu. Başa düşürsə, internetdən nələr biz görmürük, nə axın gəldi bizə? Deməli, hansı kinolara bizim insanlarımız, bizim cavanlarımız baxır? Facebookda nələri paylaşılır? Başa düşürsən, Sovet vaxtında cavanlarımız məktəbə gedirlər, insta gedirlər, PTO-ya gedirlər, eyni kitablar oxuyurlar, eyni kinolara baxırlar. Kino da gözəl kinolar idi. Bütün bunlar, əlbəttə ki, o da bu faktorlarda təsir eləyir. Və ilk növbədə cəmiyyətimizin mən deyərdim ki, buna etinasızlığı. Yenə də deyilir, ailə şəxsi bir özəydir, şəxsi bir aləmdir, ona qarışmaq olmaz. Neçə dəfə mənim yadımdadır ki, bilirəm ki, bax, hansı ailə qeyri-sağlam ailədir, deyirəm, polisə nəzarət edin, hər şey ola bilər. Deyir, ailədir, necə qarışa bilər? Deməli, sən gözləyirsən ki, o kişi öz arvadını öldürsün, şikəst eləsin, sonra sən qarışacaqsın. Mənim belə bir ailəm var, onlara 4 il baxıram. Atası, ataları türmədədir. Aha. Deməli, özü də piyanskanın biri idi, heç uşaqlara da baxmırdı, 3 dənə gözəl uşaq. O türməyə düşəndə dedim, mən sənə kömək eləyəcəyim. Xanım da yaxşı xanımdır, qeyrətli xanımdır. Bax, onlara maddi kömək bu, 4 ildə mən eləmişəm. Onların evlərini mən təmir eləmişəm. Hamamlarını tikmişəm, nə mebel almışam, hər şey eləmişəm. İndi bu, oradan hələ çıxmayıb. Deməli, ismarıc göndərir ki, mən gələndə səni öldürəcəyim. Sən mənsiz yaşamışam. Bu nə məsələdir? Nə məsələdir? Mən getdim, indidən qarışdım. Ərazi nümayəndəsini yığdım, polisi çağırdım. Dedim, bax ona, bax, belə bir vəziyyət. O sizin seçicinizdir? Əli, əlbəttə ki. Və mən dedim, bax, bu bir şey törətsə, o mənlik olacaq artıq. Bilirsən, bütün cəmiyyət bu proseslərdə iştirak eləməlidir. Bütün axsaqqallar, hörmətli insanlar qorxmamalıdır. O ailə ilə danışmalıdır, o ailənin yanına gedməlidirlər. Profilaktik tədbirlər mütləq və problemlər çoxdur. Kəndlərimizdə qızları oxutdurmurlar. Problem çoxdur. Qızlarımız erkən əlbəttə ki, nigaha daxil olurlar, ərə gedirlər. Özü də nigahsız, heç rəsmi zaks kağızı olmadı. Neçə nəfər mənim yanıma gəlib sonradan. Hə, məni ərim evdən qovub, 2 dənə uşağını. A, deyirəm, gedək məhkəməyə, hanı sən zaks kağızı? Yoxdur. Heç uşaqların bəzən görürsən ki, kağızları yoxdur. Aktları ki, doğum aktıdır. Bax, belədir vəziyyət. Mən deməzdim ki, hər yerdə sağlam ailələrimiz maşallah çoxdur, əksəriyyətdir, amma belə neblaqopoluçnə semiyi, onlar da çoxdur və mənə elə gəlir ki, cəmiyyətimiz
ancaq sosial şəbəkələrdə yox, real həyatda aktiv olmalı. Vəziyyət çox çətindir. Mən F komissiyanın üzvü kimi mən sənə deyirəm ki, vəziyyət acınacaqlıdır. 500 məsəl üçün ərziyə baxırıqsa, 200-i, 300-i qadın zorakılığıdır. Deməli, problem ümumiyyətlə cəmiyyətdə köklü dəyişikliklər olmalıdır, insanların şüurunda, təfəkküründə. Şüurunda, ilk növbədə şüurunda, təhsilində hər şey təhsildən asılıdır. O insan ki, yaxşı musiqiyə qulaq asır, o insan ki, yaxşı kitab oxuyur, o heç vaxt qadına qarşı belə hərəkətlər eləməz. Deməli, söhbət imini təhsil səviyyəsindən gedir, onun ziyalıq səviyyəsindən gedir. O insan ki, oxumayıb, heç öz adını familiyan əməli başda yaza bilmir və ancaq Facebookda hərlənir, ondan nə istəyirsən gözləmək olar. Başa düşürsən, mən bunu da görürəm. Maraqlı olar ümumiyyətlə ədəbiyyatın vəziyyətindən danışmaq və sizin mövqeyiniz. Azərbaycan ədəbiyyatı bugün hansı vəziyyətdədir və bəlkə elə bu problemlər elə ədəbiyyatdan qaynaqlanır? Çox güclü ədəbiyyatımız var. Sadəcə oxumur insanlar. Sən Azərbaycan jurnalını aç, rus dilində literaturun Azərbaycanı aç, ədəbiyyat qazetini aç, Mir literatur rusunda 5 dənə ədəbi mətbumuz var. 5 dənə, özü sağ olsun, Heydər Əliyev, sonra da İlham müəllim saxladılar bu jurnalları. Bilirsiniz, onları büdcədə faktiki saxlayırlar. Ulduz, Qobustan, Azərbaycan, literaturun Azərbaycan, ədəbiyyat, mir literatur. 6 dənə mətbu orqanıza. Kim onları oxuyur? Deməli, Sovet vaxtında Azərbaycan jurnalı 100 min tirajla çıxırdı. 100 min. Təsəvvür edirsən. Bəli. Və satılırdı, o tapılmırdı. İndi necə? 1 min, 2 min, onu da heç kim almır. Nu, alırlar da, indi kimin yazısı çıxıb, kimin... Əlbəttə. Belə. Amma mən sənə deyim ki, çox maraqlı proseslər gedir. Bir tərəfdən realizm ədəbiyyatı, bizim köhnə yazıçılarımız. Amma hətta məsəl üçün Anar kimi, Elçin kimi böyük yazarlarımız başqa bir üsullara əl atmaqdadır. Elçinin baş romanı ilk növbədən vurdu tarixi romana oxşayır. Amma tarixi roman deyil. Çünki mənə Elçin də sonradan özü də yazıb ki, mən bu kitaba dərək yazıram, axır vaxtlar mən ədəbi tənqidlə məşğul oluram. Deməli, Elçin dedi ki, bütün oradakı sənədli görünən materiallar, məsəl üçün məktublar, tam şahın məktubları, çarın məktubları, onlar tarixdə yoxdur, uydurmadır. Rəşirsən? Hə, onu özü uydurub. Yazıcı təxəyyülü kimi, bəli. Hə, bədii təxəyyülüdür. Çox maraqlıdır, çox maraqlı romandır. Ya da Sabir Rüstəm Xanlının romanları, tarixi romanları. Demək istəyirəm ki, cavanlarımız, mən axır vaxtlar özüm üçün bir dissident bir oğlandı, Nəşət Kərəmət Böyükçül, çox dissident adamdır, çox deməli, şuluqlu adamdır, qalmaqallı adamdır, amma yayda oturdum, oxudum 5-ci qazet, görürəm ki, onun hekayələri. O da mənə müsahibə götürmüşdü. Mənə maraqlı gündür, özü nə yazır? Oxudum, bir 10-cu uji hekayəsində başladım qeydlər yazmağa və axırda bir dənə böyük məqalə yazdım. Hətta literaturun Azərbaycana zəng elədim, Sevil İbrahimov, Mirzə İbrahimovun qızına. Dedim, Seyirxan, kömək elə mənə bu oğlanın 3-4 dənə hekayəsini bir tərcümə eləyə rus dilinə. Mənim məqaləmlə bir yerdə onu çap eləyə. Sonra özü tərcümə elədi mənim məqaləmi, 5-ci qazetdə çıxdı və böyük bir sosial şəbəkədə rezonans doğurdu ki, necə xalq yazıçısı Kərəmət haqqında bir... Amma demək istəyirəm ki, cavanlarımız da çox maraqlı bir iş görürlər. Çox maraqlı bir Elçin Hüseynbeyli, onu tez-tez, Natiq Rəsulzadə, axır vaxtlar onun psix kitabı çıxıb. Mən deyərdim ki, bu yeni bir səviyyədə yazılmış Azərbaycan ədəbiyyatı. Yeni, çünki orada mistisizm, orada sürrealizm, orada nə istəyirsən var və çox maraqlı üzvü sürətdə bu orqanik şəkildə bu bir-biri ilə deməli uyğun gəlir bir-birinə və çox maraqlı bir hekayələr, povestlər əmələ gəlir. Çox maraqlı kitabdır bu barədə mən bu yaxınlarda yazacağım. Ona görə mən bir yaxından Azərbaycan ədəbiyyatını izləyən insan kimi təəssüflər olsun ki, vaxtım yoxdur daha çox oxumaq, amma çalışıram, yenə də çalışıram, heç olmasa böyük ədiblərimizin hekayələrini, romanlarını oxuyam. Mən deyə bilərəm ki, ədəbi prosesimiz var, amma o öz məcrasına qayıtdı. Sovet vaxtında ədəbiyyat həddən artıq insanları vali etmişdi və insanları hakim kəsilmişdi. Məsələ onda idi ki, şairlər, yazıçılar kino ulduzlardan, şou ulduzlardan daha populyar idi. Başa düşürsən, Rusiyada Yevtushenko,
nə bilim, Rojdestvenski, Bella Axmadulina böyük stadionlar yığırdılar. Azərbaycanda da belə, Sabir Üstəmxallı, Nüsrət Kəsəmənli böyük-böyük zalları yığıb şeir gecəsi keçirirlər. Sən biləsən, mən o vaxtı Yaşlar İttifaqında işləyirdim. Mən bilirəm ki, bunlar necə populyar idilər. Necə, hansı, nə qədər məktublar gəlirdi bunların ünvanına. Nə bilim, sevgi məktubları, nə bilim nə. Mənim balaca məqaləm çıxmışdı yadımdadır Lit Azərbaycanda. Hamı onu görürəm, oxuyub, hamı müzakirə edir. Mən hesab edirəm ki, ümumiyyətlə, bədii ədəbiyyatın ömrü artıq hansı mənada geridə qalıb. Artıq mən özüm-özümə fikirləşirəm ki, bax, sən ədəbiyyatı çox sevən, dəlicəsinə sevən, nə bilim, Vayna Emir, Hər Vəsül romanını, İdiot, başqa romanları 3-4 dəfə oxuyan, sən indi onları oxuya bilərsən, təəddüd eləyirəm, vaxtım olacaq, 4 cild oxumaq. Yəni, zamanın trendləri artıq insanların vaxtını alır. Sənə bir şey də deyim, dünya ədəbiyyatını da izləyən insan kimi, mən deyim sənə, axırıncı biri 20 ildə necə proseslər gedir? Daha çox maraq sənədli ədəbiyyatadır, biografik ədəbiyyatadır. Görkəmli deməli, şəxsiyyətlərin biografiyaları, tarixi hadisələrin komentariyaları, nə bilim də, bax, belə kitablar daha böyük çoxluq təşkil edir və insanı daha çox onları alır. Təsadüfi deyil ki, mən də bax, bu yöndə öz yaradıcılığımı qurmuşam və mənim ilk kitablarım Naşirin Qətli və Şuşa Saray, o cümlədən İsa müəllimdən bir yerdən Gecə Yarısı Qətli kitabları, onlar bədii formada yazılıb, amma sənədli sənədlər əsasında, sənədli fabulaları var. Faklar əsasında qeyd almışsınız. Personajlarla bir yer. Bəli, həyatda real olan personaj. Bunlar daha çox maraq doğurur. Və mən Heydər Əliyev Şəxsiyyət və Zaman kitabımı yazanda ilk növbədə gör, 7 cild. Bilirsiniz nə qədər oxuyan var. Biz 2 dəfə, 2002 dəfə çap eləmişik. Yenə də çap eləyir, kitablar qalmır. Kitabları veririk, satışa satılır. Mənə neçə-neçə nazirliklər, neçə-neçə insanlar ki, kitab axtarır, kitab oxumaq istəyir. Çünki o maraqlıdır, bu sənədli romandır, başa düşürsən. Heydər Əliyev, məsəl üçün, bütün maraqlı hadisələri ilə, epizodları ilə, bütün faciələri ilə. Və bunlar maraqlıdır insan, canlı obraz kimi. Ağlaya da bilərdi, gülə də bilərdi. Şəxsi arxivini məhv də eləmişdi bu insan. Hönkür-hönkür ağlayırdı. Onun sevimli həyat yoldaşı rəhmətə gedəndə, bütün bunlarla bu obrazı yaradanda o çox möhtəşəm olur, o çox canlı olur, insanlar onu oxumaq istəyir. Ümumiyyətlə, bu həftə Heydər Əliyevin anım həftəsidir. Siz paralel olaraq getdiniz Niderlandda, bəli, Heydər Əliyev haqqında kitabların, çox şey kitabların ingilis dilində tərcümə edilmiş, demək, çapdan çıxmış versiyalarını təqdim elədiniz. Və bir şey maraqlıdır ki, siz Heydər Əliyevdən işləmisiniz. Yəni, o barədə ki, qələm almışsınız onun həyatını, əhatəsində olmuşsunuz. O, ümumiyyətlə, o proses maraqlıdır. Bax, deyirsiniz ki, mən qələm almışam onun bütün o həyatını, fəaliyyətini. O proses necə gedirdi onun özü ilə, ümumiyyətlə? Özü danışırdı sizə, yoxsa siz sadəcə müşahidə edirdiniz onu? Əvvəla onu müşahidə elədim. Məsəl üçün, 5-ci cild və 6-cı cild xüsusilə, 6-7-i. O, şəxsi müşahidələrimlə doludur. Çünki 90-cı ildə ki, mən Heydər Əliyevdən tanış oldum, sonra biz parlamentdə görüşürdük, sonra biz o Naxçıvanda, Bakıya gələndə görüşürdüm. 93-cü ildən isə onun prezident pulunda oldum və mən prezident pulu odur ki, jurnalist, prezidenti müşahiyyət edən qruppanın jurnalistidir. Demək olar ki, bir 50-60 səfərdə olmuşam onun ilə bir yerdə. 94-cü ildə birinci bizim səyahətimiz olub. Çinə, İngiltərəyə və Türkiyə 2002-ci ildə mən axırıncı dəfə onun ilə Çexiyə, Praqaya, NATO-nun samitinə gedmişəm. Bax, bu 10 il böyük dahinin yanında mənə çox şey verib. Mən bütöv bir kitab çap elədim, Həqiqət Anları, özünün də çox xoşuna gəldi mərhumun. Çox xoşuna gəldi, məni çox təriflədi, onu 80 iliyinə çap elədim. Sonra bu Naşirin Qətlini deyirəm sənə, bunu da çap elədim. Və axırda da o müşahidələr məqallərə çevrilmişdi və hən axırda da mən Heydər Əliyevin özündən icazə istəmişəm ki, mən sizin biografik bir romanınızı yazmaq istəyirəm və o mənə nəsəyət eləmi ki, yaz. Hətta bir neçə məqalə yaz Elmira, bu səndə heç də pis alınmır. Çünki mən dəfələrlə özü ilə danışmışam və xaiş eləmişəm, demişəm ona ki, ay, cənab prezident, axı özün də yazmalısın, bir xatirə,
bir səndə xatirə kitablar çıxmalıdır. Von Yeltsin nə qədər yazır, Von Qarbaçov uşa 5-ci kitab buraxır. O da gülürdü, belə eləyirdi. Onlar özləri yazmır, deyir. Amma mən hər şeyi özüm eləməyə xoş deyirəm. Mənim isə görürsən, vaxtım yoxdur. Beləliklə də özü mənə vəsiyyət elədi faktiki, dedi ki, yaz, bu səndə pis alınmayacaq. Və mən başladım bu işə. Əvvəla mən başa düşdüm ki, ilk əvvəl arxivlərdən yox, canlı insanlardan başlamaq lazımdır. Bəli. Çünki insan, rus demiş ki, nuxacəşi natura. İnsan bugün var, sabah yoxdur. Heydərənin yaşlıları 80 yaşındadırlar, 75 yaşındadırlar, onlar o dünyaya gedə bilərlər. Və bir 10 ilə yaxın. 10 ildə olmasa 8 ilə yaxın mən söhbətləri aparmışam. 8 il. Mən 8 il ən azı. Ən azı. 300 nəfər adamla danışmışam. Təsəvvür eləyirsən? 300. Bu 7 cildə sığan bir və sığmayan bir material oldu. Və mənim kitabımın unikallığı bundadır. Bunu Olca Süleymanov yazıb, mən yazmamışam. Unikallığı ondadır ki, mənim kitabımda 300 nəfər adam danışır. Hərə öz mövqeyinlə, hərə öz nəzər nöqtəsi ilə, amma onlar xatirələrini mənimlə bölüşürlər. Və bu artıq bu, bilirsən, misilsiz materialdır. Heç yerdə artıq peyda olunmayacaq, xüsusilə birinci və ikinci kitablar. Çünki bu insanların 80% artıq dünyada yoxdur. Bu yaxınlarda televiziyada Azərbaycan dili ilə bağlı bir hesabat çıxdı, aparıcıların dil qüsurları ilə bağlı. Və ümumiyyətlə, kimlər hansı səhvləri eləyir? Ümumilikdə, hətta cənab prezident noyabr ayının birində dil monitoring mərkəzinin yaradılması barədə sərəncam imzaladı və bu məsələ profil verilişində dəfələrlə qonaqlarımızla müzakirə olunub. Sizin mövqeyiniz də maraqlı olardı bir deputat olaraq. Ümumiyyətlə, Azərbaycan dili ekranda nə dərəcədə qorunur? Hamımız qüsurla danışırıq. Mən özüm rus dilində təhsil alan insan kimi həmişə rus sözlərini işlədirəm. Mən üçün hərdən bəzi şeyləri çətindir də, yadıma düşür. Mən üç dildə danışan insanım, rus, fransız, bir də Azərbaycan. Qarışdırıram hərdən o dilləri. Bu normal bir prosesdir. Bu, xüsusən, bütün ölkələrdə var. Mən bəzi hallarda bizdə xaricdə yaşayan soydaşlarımızla ya da xaricilərlə danışanda onlar da dili qarışır. Çünki onlar da əsasən onlar üç dillidirlər. Öz doğma dillərində danışırlar, bir də kim fransız, kim ingilis, kim türk, o sözləri qarışdırırlar. Yox, bizdə dil nisbətən qorunur, saxlanılır, sağ olsun yenə də bizim tarixçilərimiz, bizim ədəbiyyatçılarımız dili onlar saxlayıblar. Vaxt elə Heydər Əliyev də demişdi ki, dili saxladılar Sovet vaxtında. Bizim ədiblərimiz. Hətta bir dəfə elçini çağırmışdı söhbətə, heç vaxt yadımdan çıxmaz. Elçinin mənə olan söhbəti çox maraqlı bir söhbət idi. 70-ci illər idi. Razqar, hamı rus dilində danışır, hər şey rus dilindədir. Heydər Əliyev nə deyir ona? Deyir, elçin, mən sizə çox minnətdaram Azərbaycan yazıçılarına. Çünki siz Azərbaycan dilini qoruyub saxladınız. Məsəl üçün deyir, sən. Hansı dildə oxumusan? Deyir, Azərbaycan dilində. Sən də, sənin qardaşındır, bəli. Anar hansı məktəbdə oxuyub? Azərbaycan məktəbində. Və başqa adamlar. Bak, görürsən, bizim partokratların, çinovniklərin, məmurların, uşaqlar hamısı rus məktəbdə oxuyur. Amma siz və sizin uşaqlarınız Azərbaycan məktəbində oxuyur. Bu nə deməkdir? Çünki Azərbaycan dilə münasibət başqa da Azərbaycan ədəblərin. Və onlara çox böyük təşəkkür bildirdi. Və əlbəttə ki, bu Azərbaycan dilin qorunması elə Heydər Əliyevin özündən başladı. Çünki o vaxtı düzdür. 70-ci, 80-ci illərdə nisbətən hamı rus dilində danışırdı. Amma Azərbaycan dilini Heydər Əliyev gözəl bilirdi. Və o, məsəl üçün, Azərbaycan bizə danışırlar ki, Azərbaycan jurnalını, Ulduz jurnalını özü oxuyurdu. Deyəsən, Mərkəzi Komitədə ondan başqa bir adam yox idi ki, ədəb jurnalları Azərbaycan dilində oxudu. Yox idi. Amma o oxuyurdu. İmran Qasımova, Mirzə İbrahimova sonradan zəng eləyirdi, münasibət bildirirdi. Hətta bəzi ədəbləri qoruyurdu. Mövlud Süleymanlının dəyirman məsələsi. O vaxtı dəyirmana düşmüşdülər ki, qoca bizim yazçılarımız və onu dissident etmək istəyirdilər. Amma Heydər Əliyev dedi, nə deyə, burada heç bir şey yoxdur. Ha, deyir, görürsünüz, burada söyüş söyür, burada Sovet hakimiyyətini söyür. Baxıb, edər, gülüb, sonra deyir ki, əşi, onda Mixail Şoloxovu vəbşi rədd eləmək lazım idi, deyir, tix idi onda, nə qədər şeylər var. Sonradan 90-cı illərdə qayıdanda, hindidə hörmətli prezidentimiz addımları buna yönəldib ki, Azərbaycan dilinin vəziyyəti möhkəmlənəcək. Amma bizdə başqa bir proses var, bilirsən. Bizdə həddən artıq rus məktəbləri artıq mövcuddur. Bunun yaxşıdır, pis dindir, şeylər gedir də, polemika gedir. Sizcə yaxşıdır da?
Məncə nə yaxşıdır, məncə bütün ölkələrdə, xarici ölkələrdə, sən bilirsən də, Gürcüstanı götürək, götürək Fransanı, götürək, hansı Pribaltikanı götürək. Əsas təhsil, yəni ümum təhsil, birinci, onuncu sinifə kimi əsasən dövlət dilində aparılır. Düzdür, ya yox? Dövlət dilində. Sonra təhsili istəyirsən ingilis dilində davam elətdir, istəyirsən fransız dilində, istəyirsən ərəb dilində, o uca problem deyil. Seçimdir. Amma bizdə həddən artıq rus dilli məktəblər var. Və proses nədən başlayır ki, bax, öz dilimizi pis bilir? Rus dilində oxuyan insanlarımız yenə də sovet vaxtındakı kimi Azərbaycan dilini məktəbdə pis öyrədirlər onlara. Həftədə 2 dəfə nə öyrənmək olar? Mənə elə gəlir ki, rus dili məktəblərdə birinci sinifdən başlayaraq Azərbaycan dili əsas dil kimi hər gün tədris olunmalıdır. İngilis dili qoy həftədə 1 dəfə olsun. İngilis dilini kim istəyər, sonra öyrənər. Azərbaycan dilini mən çox xahiş eləyirəm, bax, indi sizin ekranınızdan da təklif verirəm Təhsil Nazirliyinə, bizim Azərbaycan dilimizə rus məktəblərində daha çox önəm versinlər. Bax, mən öz ailəmdə də görürəm, hamımız danışırıq Azərbaycan dili. Mənim gəlinim məndən yaxşı danışır Azərbaycan dili. Amma nəvələr ucu artıq zəifdirlər. Çünki məktəbdə keçmirlər. Keçmirlər. Azərbaycan dilinin dərsləri hər gün olmalıdır. Hər gün. Və rus və Azərbaycan dili paralel gedməlidir. Eyni zamanda Azərbaycan məktəblərində, Azərbaycan dili məktəblərində rus dili ikinci dil kimi əsas sovet vaxtındakı kimi tədris olunmalıdır. Üçüncü dil sonra, məsəl üçün, Şvitsariyanı götürdə. Orada deməli 3 dil verirlər. Alman, fransız, ingilis. 3 dil ravnapravni, bərabər hüquqlu gedir onlarda. Bizdə də, bax, biz buna gedməliyik. Və tədricən, mənə elə gəlir ki, təbii prosesdir. Rus dilli məktəblilər əvəz olunacaq Azərbaycan dilli məktəblilər üçün, məktəblərlə, çünki bu təbii prosesdir. Dövlətdir, dövlətimiz milli dövlətdir, əlbəttə ki, Azərbaycan dili əsas dil olmalıdır. Mən, məsəl üçün, əleyhinəyəm. Mənim elə əhatəmdə adam var, bizdə işləyir. Özü bilmir rus dilini, anası bilmir, yoldaşı bilmir rus dilini. Uşağı getdi, yazdırdı rus sektoruna. Mən deyirəm, nəyə görə? Uşaq-uşaqlıqdan rus dilini bilmir. İndi baxçıda 1-2 il. Bax, indi bu birinci, ikinci sinif ucu çətindir proqram. Üçüncü sinifdə kim kömək eləyəcək bu uşağa? Bu problem yaranır. Gəlir ailəyə, yenə də Azərbaycan dili mühitidir də. Sən bilmirsən rus dilində, yoldaşında. Kim ona kömək eləyəcək? Bərabərsizlik yaranacaq. Uşaq olmayacaq. Axırda böyüyəcək uşaq. Nə yaxşı Azərbaycan dilini qavrayacaq dərini, nə də rus dilini. Olmaz. Mən üçün, məsəl üçün, ideal anardı, elçindi. Güneldi, anar qızı, maşallah. Azərbaycan məktəbini qutarıblar. Rus dilində yazıb yaradırlar, məndən də heç də pis betər. Bax, buna, bu idealdır. Bu ideala biz gərək özümüzü, necə deyəli, yaxınlaşdıraq. Mən Günel ilə danışıram, Allah ona can sağlığı versin. İndi böyük bir kitab mərkəzində direktorudur bizim gözəl yazarımız Günel. Baxırsan, başa düşmürsən, bu hansı dildə təhsil alıb, hansı dildə? Həm rus dilində yazır özü hekayələrini, povislərini, həm Azərbaycan dildə, həm özü tərcümə eləyir. Anar müəllimdə bəzi əsərləri özü rus dilinə tərcümə eləyib. Bu çox maraqlıdır, bax, buna biz gərək can ataq, başa düşürsən? Emrə xanım, təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm ki, məni bu maraqlı və dəyərli verilişə dəvət eləmişsiniz. Uğurlar sizə. Real TV-də xalq yazıçısı Elmir Axundovanın profili idi. Sağ olun.